Sual cevap ikinci hissə. Bugün mənə ünvanlanan növbəti suallara cevap verəcəyim. Suallar çox olduğu üçün müxtəsər şəkildə cavablandıracağam. Həqiqətən də dost varmı? Tez-tez üzr istəmək normaldırmı? Dostluq insanlar arasında real və zəruri münasibət növüdür. Bu yolla insanlar bir-birini dəstəkləyir və hörmət edirlər. Bəli, dostluq mövcuddur. Tez-tez üzr istəməyə gəlincə, üzr istəmək bacarığı çox önəmlidir. Qarşı tərəfə hörmət etməkdir. Səhv etmisinizsə, üzr istəməli, düzəliş etməlisiniz. Amma bunun ağını da çıxarmaq olmaz. Bəzi halda təşəkkürlə əvəz edin. Məsələn, üzr istəyirəm, gecikdim yerinə, təşəkkür edirəm, məni gözləmisiniz, deyin. Qızım ölümü fikirləşəndə səhərə qədər yata bilmir. Ölüm haqqında video hazırlamışam. Ölüm insana motivasiya və hərəkət verməlidir, onu taqətdən salmamalıdır. Qızınızın ölümə baxışı dəyişməlidir. Hədəfimə çata bilmirəm, nə edim? Prosesdən həzz almalısınız. Hər gün 1% inkişaf etsəz, ilin sonunda xeyli yol qət edərsiniz. Hədəfinizi də real əlçatan etməli, ona vaxt təyin etməlisiniz. Özgüvənli insan necə olur? Özünə inamlı insan bilir kimdir, nəyi bacarır və nəyi bacarmır. Xüsusiyyətlərinə, bacarıqlarına və mühakiməsinə əmin insandır. Bu keyfiyyət insanda arta da bilər, azala da. Tənbəllikdən necə xilas olaq? Tənbəllik əslində pis şey deyil, sadəcə resursları sərf etməmək istəyidir. Bu bir vərdişdir, onu həll etmək olar. Kriptovaluta halaldırmı? Bu barədə bəzi fəqihlər mənfi, bəziləri müsbət danışıblar. Bəziləri isə ümumiyyətlə fikir bildirməyiblər. Çünki bu hələ yeni məsələdir. Saçım necə çoxalıb? Bu barədə ayrıca video hazırlamışam. Harda təhsil almışam, neçə il? Gənc yaşlarımdan fərqli yerlərdə dini təhsil almışam. İlahiyyat elmləri üzrə bakalavr və magistr təhsilim, hətta diplomlarım da var. Allahdan iş istəyirsən, sənə qismət edir. Bəs onu tərk etmək olarmı? Bəli, olar. İxtiyar sahibisiz. İran yoxsa İsrail? Sizcə burada sual verənin məqsədi nədir? Yəni, indi mən buna necə cavab verməliyəm? Mənəviyyatımızı zənginləşdirmək üçün nə etməliyik? Mənəviyyatla əhatələnməliyik. Həyatımızda mənəviyyata daha çox yer verməliyik. Sizi yuxumda görmüşəm ki, bizə qonaq gəlmişsiniz. İnşallah, əziz insan. İnanın, messengerim dəvət mesajları ilə dolub daşır. Hələ nə qədər adam bu səbəbdən məndən inciyib. Allahdan danışın, sizə özünüzü necə tanıtdı? Bir müəllifin kitabında oxumuşdum ki, Allah bizi xoşbəxt görmək istəyir. Bu ifadəni tamamilə hiss etdim. Birdən ölsəm və Allah məndən niyə xoşbəxt olmağı seçmədi, desən nə cavab verərəm? Bu və bu kimi fikirlər məndə böyük təsir qoydu. Əl-Etiqadat kitabını kamil əqidəmiz bilə bilərikmi? Etiqad məsələləri sırf nəqli dəlillərlə yox, əqli dəlillərlə də əldə edilir. Həm də zaman keçdikcə daha da təkmilləşə və ya iradlar cavablar da gələ bilər. Bunu nəzərə almaq lazımdır. 6 yaşlı övladım cavab qaytarır, nə edim? Sizin cavab qaytarmaq kimi qəbul etdiyiniz məfhum uşaq üçün o cür görünməyə bilər. Bəzən məsələləri onun baxışı ilə də baxmağa çalışın. Əlbəttə, bunun səbəbləri də araşdırılmalıdır. Mən olduğum ortamı sevmirəm, amma məcburam. Əziz insan, siz heç nə məcbur deyilsiniz. Bəlkə də başqa çarəniz yoxdur deyə seçiminiz budur. Reklam təklifinə gəlincə, mən reklamçı deyiləm, amma sifariş qəbul edə bilərəm bir şərtlə ki, reklam etdiyim şey mənim ürəyimcə olsun və bunu ürəkdən və səmimi edim. Qiymət artımlarına hara qədər lağlağı edəcəyi? Bu cür şeyləri məsxərəyə qoyan insanlar zatən çox azdır. Biz az sayda insanlara baxıb ümumi təsəvvür yarada bilmərik. İndi lağlağı edənlər də yəqin bunu pozitiv hesab edirlər. Yerdə qalan xeyir dualara görə sizə təşəkkürümü bildirirəm.